30 il öncə necə, indi də elə. Yaddaşımda o gənc sabirsən hələ. Bəlkə də ondandır gənc idin deyə, yaraşırdı sənə həmən mərhələ. Dövran sənlə yaşıt, bizlə həmsəfər, getdik nəfəsimiz çatdığı qədər. O bizlər, o illər düşər mələ, hər kəsə bir talihi yazmışdı qədər. Olub olacaqlar bizim ömrümüz, həyat yolundakı çək-çövrümüz, ili səhnə, rolda bizlər özümüz, acılı şirinli keçən dövrümüz. Bu ömürdə axır oyandan belə, bəzən sakit, bəzən dönür gür selə, güvənirik ümid ilə zamana, o da iti aman vermir ay ilə. Həyat davam edir xatirələrdə, sanki yazan yazır kitabələrdə, hərədən bir əməl xoşa gələrsə, insan təkrar yaşar hafizələrdə. Bəzən xatırlayıb ötən günləri, yaşat xəyalında bir də onları, açmağa çalışma kör düyünləri, onsuz da bəllidir axır sonları. Çalış rəngin ruhun yerində qalsın, zahirən qocalmaq qocalmaq deyil, saç da baş da necə bilir ağarsın, yaşlanıb ucalmaq qocalmaq deyil.